Elbette ki ben istedim ki bundan sonra sülh danışıq prosesi intensivləşdiriləcək. Yəni əgər buna qədər sülh danışığını hətta yaxın buraxmaq istəmirdisə Ermənistan baş naziri və Ermənistan hakimiyyətində olan insanlar. Amma bundan sonra mən hesab edirəm ki sülh danışığı istiqamətində olan prosesləri intensivləşdiriləcək. Hətta bunun ilk xəbərini, ilk nişanəsini Cənab Prezidentimiz xalqa müraciətində, bir gün əvvəl xalqa müraciətində bildirdi və o Ermənistan baş nazirinin son dövrdə, son günlərdə baş verən hadisələrlə, yəni Azərbaycanın başladığı lokal antiterror əməliyyatı ilə bağlı səsləndirdiyi fikirlərə münasibətini bildirdikdə dedi. Və bildirdi ki, Ermənistan baş naziri özünü müəyyən qədər konstruktiv apardı burada və öz bəyanatlarında onu Azərbaycana qarşı çıxışlara təhrik etməyə, yaxud təhrik edən, yaxud da ki, Azərbaycana qarşı sərt mövqe tutan, hətta Ermənistanda müxtəlif hərbi vəziyyət elan etməyə çağıran qüvvələrə qarşı öz fikrini dedi. Azərbaycan Respublikası Prezidentinin bu fikrindən sonra, bu bəyanatından sonra Ermənistan baş naziri sonrakı günlər öz ideyasını, öz xəttini yenə də davam etdirdi və yenə də Qarabağda əməliyyat keçirilən yerdə erməni əhalisinin zərər görmədiyi haqqında məlumatlar verdi və sanki xalqı, yəni öz ətrafında olan xalqı ajiotaj yaratmamağa və Azərbaycanın keçirdiyi bu əməliyyatı gözdən salmamağa sanki çağırırdı ki, siz düşündüyünüz qədər deyil, bir qədər ehtiyatlı olun. Yəni bütün bunlar hamısı nəyi deməyə əsas verir? Onu deməyə əsas verir ki, həqiqətən Paşinyan və erməni iqtidarı müəyyən dərsləri götürdü və eyni zamanda bizim Elçin müəllimin də qeyd etdiyi kimi, məndən əvvəlki müsahibimiz Elçin müəllimin də qeyd etdiyi kimi Ermənistanın Azərbaycanla danışıqlar prosesində əsas problemi orada yaşayan, Qarabağda yaşayan erməni əhalisidir. Onların güya ki, hüquq və azadlıqların təmin edilməsidir, hüquq və təhlükəsizliyinin təmin edilməsidir. Təbii ki, bu məsələdə Azərbaycanın apardığı bu antiterror əməliyyat nəticəsində aradan qaldırılmış oldu və onların Azərbaycana qarşı irəli sürəcəkləri yeni bir iddia yoxdur.